Xarkova edilən raket hücumu nəticəsində ölənlərin sayı 8-ə çatıb. Bu barədə Xarkov meri Igor Tirixov telekanala müsahibəsində bildirib. O bildirib ki, hündür mərtəbəli yaşayış binasının qalıqları altında bir uşağın cəsədi tapılıb. Tirixovun sözlərinə görə, ötən gün Rusiyanın hava hücumu nəticəsində 62 nəfər yaralanıb. Xilas etmə işləri davam etdirilir, dağıntılar altında hələ də insanların olduğu güman edilir.